He, bak gelmiş Yehmet babanın üstüne ocağa. Ay Yusuf, Yusuf da öyle canavar de hacı. Sen bu aydın çekilir sende. Sen telefon turlayın. He, turlayacağım da. Koy bir ziyaret edeyim, alam çekiyorum. Elini ile yere vurur, ne ter vursa elin. Hava vurma, çıra, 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 çıra. Bırak bunu ben de ziyaret edeyim. Edeyim, bir ziyaret edeyim. Mehmet baba, Urrah, sen ziyaret edeyim. Allah kabul eylesin ziyaretimizi. Amin, Allah kabul eylesin. He, bu bağlıyor da. Yanıma da yer soktum, ben soktum. He. Danış, söhbət elə. Sənin gedək. Danışıq qabiliyyətin sənin yaxşıdır. Qoy çəkin. Hə. Gedək. Hər çil axşamı olanda gəlirdik, yığışırdıq hacı. Əhməd babasının əmirlətdən yeri olmurdu. Hərə bir niyyət tuturdu. Biri deyirdi ki, bir imkan ver, qoy danışaq da nə. Yox, elə şey yox idi. İndi ta, ağın çıxardıqlar, ta. Hamı yığışırdı bura, oğlanlı, qızdı, ağ bir çəkli, qocalı. Olsun da vaxtın bərəkət var idi. İndi yax, şimdiki zamanadan danışma. Deyir evdə, tutaq ki, bir adamın evində deyir, bir 20 tay şey olanda, buğda olanda deyirdi, heç nə yoxdur, buğda yoxdur. O görmür, bax. İlqarın evin tavsiyyidir, mükürəm edir. Bax, o mübariz yerin evidir. Hansı? O akibin evidir. Hə, bu Yaqubda gildi, mübariz yerin. Yaqubda gildi, mübariz yerin evidir. Bu etibar evidir. Bu Muxtar Dağın evidir. Elə burada saxlayaq. Bax bura Niyar nənənin ocağıdır. Ocağıdır, nar çiçəyi. Bax nar çiçəyi bura. Bax burdan belə də Nuvar xalanın evinin üstü çəpər idi. Çəpər. Zahamat gəlib burdan su doldururdu. Ağgülün deyirdilər suyun gedək gətirik. Bunu ilə gedirdim, bax. Dən, bu Cəlaldayın evi. Bax, buradan aşağıda yenirsən, bax, deyil, düz, bax. Kərəmgilin evidir, Qaraşoğlu Kərəm. Bax, buradan da qavartı qıramı. Yox, qavartı çaydır. Bax, buradan girişdir. Bax, buradan biz girirdik. Qavartıya. Onun içindən yox. Yox, heç tadı. Onda gələcək. O rəqəm gələndə səçirəcək. Bax, Kərəmgilin evidir. Bərki Rövşəngilin evidir. Ondan o şu Qarayfəsənindir. Bu Niyaz kişinin evidir. Hay, sağ ol. Buradan gəldim, çıxdım. Yox, Əlağa Gilin evidir, 600 mərtəbə. Bak gördün. O gir ki, deyil o. Hə, də qabaq ki. Hə, də bu Niyaz kişinin. Hə. Qoy, sağ. Yusuf. Bu baban gilin kərpici. Kərpici evidir. O daş evidir. Keçdiyin daş evidir. Ay, sağ ol. Bu Vəli kişinin. Hə, Vələminin evi. Evidir. O kərpici evidir. Oradan keçdiyin kərpici evidir. Onun arxasındakı da. Məhmədəmin evidir. Hə, Salih gilin evidir. Salih gilin evidir. Hə, ondan sonra gedik. Yavaş yavaş gedik. Ondan sonra yavaş yavaş gedik. Gək. Hə, bax, bura sizin toğlanız. Hə, bura bizim toğlamızdır. Ay, sağ ol. Oradan keçdiyin, o bizim evdir. Ənki arxadakı. Hə, deyil o. Bura evinizin arxasıydı siz. Hə, bura evin arxasıdır. Bura var da elə bir əkib eləyədir. Bura yox. Yox, bura əmrisinin evidir. Buradan getmə, çox getmə. Sən gedirdin belə. Sən Allah, qoy görək nə ağacıq. Oradan məhliydi, buradan belə əmimgilin məhləsiydi. Qoy, biraz aral dur. Qoy, maşının nömrəsində çəkib. Hə, niyə? Hə, kiri. O sovu, canavarın deyə, canavarın. Bura Çervon dayıgilə gedən yol. Bax, Əliyev Kamılın barısı. Bax, bu
Çervon dayının evi. O da Azıxan gilin. Rəhmətli Azıxan gilin evi. Bax bu da qaynənəmin evi. O da Rizvan gilin evi. Aşağıki. Aşağıki evdə Rizvan gilin evi. Baba bu kiçinin. Oldu. Qoy təzdən bir də çəkimə. Ki göstərəcəm. Görüm narahat olmur ki usul. Ay Rəhman, baba bu Söyüm babayın evi. Onun da arxasındakı deyə kərpic evin böyründəki Həsən babayın evi. Ay Şəfi, babayın evidir. Ey qaynatayın evidir. Bax bura. Bu Söyüm kişinin evidir. Rəhman, gəlmədin, qorxdum. O da Həsən babayın evi. Ay Şəfi kişi. Bax, nə halda.